Milli Şura, o cümlədən AXCP rəhbərliyi və fəalları avqustun 22-sində Azərbaycan Milli Azadlıq Hərəkatının lideri, demokratik yolla seçilmiş ilk prezidenti mərhum Əbülfəz Elçibəyin vəfatının 16-cı il dönümündə onu məzarı başında yad etdi. Artıq 16 il keçir o ağır gündən və bu 16 il müddətində heç vaxt Azərbaycan xalqı, ölkənin vicdanlı adamları, onun rəhbərlik etdiyi, qurduğu rəhbərlik etdiyi Azərbaycan Xalq Cəbhəsi Partiyası və eləcə də Azərbaycanın ictimai-siyasi həyatında iştirakı olan ictimai-siyasi qurumlar, Əbülfəz bəyin adın, onun əməllərin, onun məzarı önünə, abidəsi önünə yığışaraq Əbülfəz bəyi anma tədbiri keçirdilər və bugün də Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şura həmin bu anım tədbirin keçirdir. Ona görə keçirdir ki, Əbülfəz bəy bu ölkənin anılası birinci şəxsiyyətlərindəndir və Rəsulzadədən başlayan azadlıq hərəkatının çağdaş mərhələsinin lideri olub, rəhbəri olub. Rəsulzadə ideyalarının yaşanmasında, qorunmasında, həyata keçirilməsində müstəsna xidmətləri olubdur. Ən ağır, böhranlı zamanda xalqın, millətin qabağında gedib, onun qurtuluşa qovuşmasında müstəsna xidmətləri olubdur. Əbülfəz bəy sözün tam mənasında vətənə, millətə, dövlətə xidmətin nümunəsini veribdir. Öz əməlləri ilə veribdir, öz işgüzarlığı ilə veribdir, öz tamahsızlığı ilə veribdir, dövlət malına, millət malına olan halal münasibəti ilə veribdir. Əlbəttə, Əbülfəz bəyin həyatının və mübarizəsinin böyük bir devri Sovetlər Birliyinin devrinə təsadüf edir. Bu, millətin azadlıq hədəflərini göstərənlərdən birincisi olubdur Əbülfəz bəy. Ötən əsrin 60-cı illərindən başlayaraq, 70-ci illərində, 80-ci illərində sözün tam mənasında yeni bir gəncliyin formalaşmasında, vətənə, millətə bağlı bir gəncliyin formalaşmasında, bir ideyanın formalaşmasında Əbülfəz bəyin müstəsna xidmətləri olmuşdur. Və mən sizə deyim ki, 75-ci ildə mən Əbülfəz bəyin məhkəməsində iştirak etmişəm. Onu o zaman millətçi cinayətkar deməli ittihamı ilə tutmuşdular. Həmin devirdə 8-10 il həmin maddiyə iş düşürdü və bugünkü məhkəmə istintaq prosesindən fərqli olaraq o devirdə Sovet hökuməti, Sovet məhkəməsi adamlara deməli vəkil təklif edirdi. Yəni vəkilsiz prosedurları həyata keçirtmirdilər və Əbülfəz bəyə vəkil təklif eləyəndə biz ilk dəfə idi görürdük ki, deməli həbs olunmuş adam vəkildən imtina edib özü öz hüquqlarını qoruyacağını bildirdi. Əbülfəz Elçibəyin haqq dünyasına qovuşmasından 16 il keçir. 16 ildir ki, Azərbaycan xalqı bu böyük liderini itirib. Əbülfəz Elçibəyin dəfn mərasimi Azərbaycanda indiyə qədər olmuş ən kütləvi dəfn mərasimi olub. Xalqın misli olmayan bir sevgisi ilə əhatə olunmuşdu Əbülfəz Elçibəy. Və o gün yüz minlərlə insan bu acını paylaşırdı. 16 il ötüb və indi də Əbülfəz Elçibəyin haqq dünyasına qovuşduğu gün minlərlə insan üçün heç bir təşkilatçılıq olmadan, heç bir inzibati resurs olmadan yenə də onun haqq dünyasına qovuşduğu gün kədər günüdür. Onun dünyaya gəldiyi gün sevinç günüdür. Budur xalqın sevgisi. Və millətimizin Əbülfəz Elçibəy sevgisinin arxasında nə durur? Niyə görə belə bir böyük sevgi yarandı
Əbülfəz Elçibəyə. Onunla uzun illər birlikdə yaşamış, mübarizə aparmış bir insan kimi təsdiq eləyə bilərəm ki, bu sevgi ilk növbədə Əbülfəz Elçibəyin özündən qaynaqlanırdı. İlk olaraq Əbülfəz Elçibəy millətini sevdi, sonra da milləti ona qarşılıq verdi. Və beləliklə, millətlə Əbülfəz Elçibəyin arasında bu böyük sevgi yarandı. Kökündə nə dururdu? Millətə təmənnasız xidmət, millətin mənafiləri naminə hər bir addıma hazır olmaq, fədakarlıq və millət bunu qiymətləndirirdi. Bilirsiniz, Əbülfəz Elçibəyin sağlığında ona nə qədər şər, böhtan deyilib? Bilirsiniz, ona qarşı nə qədər əsassız ittihamlar irəli sürüb? Amma Azərbaycan xalqının gözündən onu sala biliblərmi? Qətiyyən yox. Və bu gün də görürük ki, Azərbaycan gəncliyi məhz Elçibəy yolunu davam etdirməyi seçir. Bu gün bizim üçün bütün mənalarda çətin bir gündür. Bir tərəfdən, Xalq cəbhəsinin ilk sədrini, Milli Azadlıq Hərəkatının liderini itirdiyimiz gündür. Digər tərəfdən isə bu gün Xalq cəbhəsinə qarşı, Əbülfəz Elçibəyin təşkilatına qarşı repressiyaların həm də tüğyan elədiyi bir gündür. Rəhmətlik bəyin çox sevdiyi Faiq Əmirlini bu gün şərləyərək, hər kəsi heyrətə salacaq bir şərlə həbs etdilər. Və mən bilirəm ki, xeyliniz son bu bir həftənin ovqatındasınız. Son bir həftədə Xalq cəbhəsinin 5 nəfər funksioneri şərlənərək həbs olunub. Onların ikisi haqqında artıq cinayət ittihamı var, digərləri isə inzibati həbs olunublar. Mən həyatın müxtəlif dönəmlərində həmişə düşünürəm ki, Əbülfəz bəy sağ olsaydı nə deyərdi? Tam əminliklə deyirəm. Əbülfəz bəy sağ olsaydı, deyərdi ki, fikir verməyin, xırda və boş şeydir. Gəlib keçəcək, tale sizdən nəsə böyük adam düzəltmək istəyir. Ona görə sizi bu sınaqlara çəkir ki, bu sınaqlardan daha da möhkəmlənib çıxasınız. ...29 yaşım olanda beləcə şərlənib həbs olunmuşdum. O məşhur qumbara əhvalatı, hansı ki, bu gündə davam edir. Bilirsiniz, o cinayət işini hələ ləğv eləməyiblər. Bir neçə gündən sonra vəkillərim qəzet gətirdilər və açdım qəzeti, böyük bir məqalə vardı. Əbülfəz Elçibəy belə yazmışdı. Əli bəy, qəzam mübarək. Əbülfəz Elçibəy... Biraz darlanda, yüngülvari qorxanda Əbülfəz Elçibəyi yadınıza salın. Yadınıza salın ki, bax, bugünkü rejimin qəddarlığından çox danışırıq. Doğrudan da qəddar, kinli, haq bilməz bir hakimiyyətdir. Amma yenə də düşünün, Sovet İttifaqını düşünün. Səsin heç ara çıxmır. İstənilən dissidentin taleyi psixi xəstəxanalarda bitə bilir. Sənin varlığından belə millətin xəbəri olmur, səni bir çox hallarda heç siyasi maddə ilə də ittiham eləmirlər və sən faktiki antisovet yolunu seçməklə gedər-gəlməzə gedirsən. Belə bir dövrdə Əbülfəz Elçibəy həmin antisovet fəaliyyətini seçib Azərbaycanın müstəqilliyi üçün mübarizəyə qoşulmuşdu. İndi bizləri həbs eləyirlər, anındaca yüz minlərlə insan bu xəbəri yayır. Yüz minlərlə insan həbs olunmuş dostumuzla həmrəylik nümayiş etdirir. Bütün dünya bir-birinə dəyir. Hər yerdən həmrəylik mesajları gəlir. Qısa bir müddətdə şərlənərək həbs olunan dostumuz bu hökumətin deputatından, oliqarxından, nazirindən daha hörmətli olur xalqın qarşısında. Buna baxmayaraq, Əbülfəz Elçibəy heç şərləmələrin hamısı götürülüb. İndi
Onu istəməyənlər ehtiyatla görürlər ki, xalq qəbul eləmir başqa şəhəri böhtanı. Ehtiyatla deyirlər ki, yaxşı, hamısını düzləyirsiniz, amma zəif idi. O zəif deyilən cəhət də millətə sevgi ilə bağlı idi. Kimə zəif idi? Kimə qərarlı idi? Baxın, zəif liderin qoşunları, düşmənin işğal altındakı torpaqlarının 40%-ni cəmi bir il ərzində geri ala bilər. Zəif liderin qoşunları Xan kəndinin 8 kilometrliyinə çatıb Vən kəndindən Xan kəndinin başına odalov yağdıra bilər. Zəif lider işğalçı orduları Şərqi Avropadan daha tez Azərbaycandan çıxarda bilərdi. Və nəhayət bu günlərdə bir il dönümdə oldu. Bunu artıq bizim gənclər xatırlamırlar, yaxşıcı xatırlamırlar. Yaşlı və orta nəsil üçün deyirəm. 19 avqustda 91-ci ildə GKÇP deyilən bir olay olmuşdu. Nə idi mənası? O zamanda hərbi çevriliş olmuşdu. SSR-nin prezidenti Qarbaçovu həbs eləmişdilər. Müdafiə naziri əl qoymuşdu hakimiyyətə. Küçələrə tanklar çıxmışdı. Və bilirsiniz, Sovet İttifaqında birinci bu hərbi çevrilişə qarşı bəyanatı kim vermişdi? Əbülfəz Elçibəy xalq cəbhəsi vermişdi. O zaman heç kim bilmirdi ki, bu çevriliş qalib gəlsə, bu çevriliş əleyhdarlarının taleyi nə olacaq? Söhbət hansısa maddələrlə, az ağır maddələrlə ittihamdan getmirdi. Əgər o çevriliş qalib gəlsəydi, müstəqillik tərəfdarlarının, çevriliş əleyhdarlarının taleyi ölüm də, Sibir də ola bilirdi. Amma Əbülfəz Elçibəy bir anda tərəddüd eləmədi və ilk dəfə bütün Sovet İttifaqında xalq cəbhəsi bəyanat yayaraq həmin bu çevrilişə qarşı, GKÇP-yə qarşı ortaya mövqe qoydu. Ona görə də əzizlərim, ona görə də bugün biz bəylə vidalaşdığımız, onun haqq dünyasına qovuşduğu günün 16-cı ilində şükr eləməliyik ki, bizdə o təpər var, bizdə o cəsarət var. Biz o böyük liderin yolunu gedə bilirik. Nə qədər çətin olsa da, nə qədər çox şərlənsək də, məhrumiyyətlər yaşasaq da, amma içimizdə o gücü tapa bilirik. Niyə görə bunu eləyə bilirik? Çünki biz də, siz, bura gəlməyib, ürəyi burada olanlar, bu yüz minlərlə insan, o böyük lider kimi millətini təmənnası sevir və bilir ki, bu millət üçün fədakarlıq etməsək, bu qaranlıqlar aydınlığa çıxa bilməz. Bu qaranlıqların aşılması üçün bizim fədakarlıq eləməyimiz lazımdır və biz o fədakarlığı eləyirik və millətimizi də inanırıq. Bu gün də Əbülfəz Elçibəyə olan bu böyük sevgi göstərir ki, millətimiz qədir biləndir. Kim əksini deyirsə, yalan deyir, inanmayın. Millətimizi aldatmaq mümkün deyil. Millətimiz onu sevənləri yaxşı tanıyır, bağrına basır, qiymətini verə bilir. Ona görə də millətimizə inanın. Bundan sonra da bu böyük liderin yolunu getməkdə tərəddüd etməyin. Hamımız birlikdə Azərbaycanın əsl gerçək milli liderinə Allahdan rəhmət diləyək. Allah rəhmət versin. Həmin yerdə, hansı ki, akademiyada, mən sizə qızğın idim, sözün düzün deyim də. Bu da ola bilər ki, gedən bu söz söhbətdən irəli gəlirdi. Bunu 16 il sonra etiraf eləyirəm. Lakin Elçibəyin dediyi kimi, hər şeyin zamana ehtiyacı var imiş. Həqiqətən, zaman göstərir ki, məsələn, 16 ildən sonra Elçibəyin bütün qohumları adından deyə bilmərəm. Amma əksəriyyət qohumları sizin arxalındadır. Sevir. Əli bəy. Sizi sevir. Siz, sizi dəstəkləyir. Burada çoxu var. Əksəriyyətin adından bu dəqiqə hamısı çətləri bilirsiniz yaydır. Hamısı oradadır. Əksəriyyətin adından mən danışmağa səlahiyyətim çatır. Sizin arxalındayıq. Bu gün görürsünüz qılağınız xalq cəbhəsinin gülüdür. Bütün Azərbaycan xalq cəbhəsi. Onun üstündə heç nə yox. Heç nə yox. Biz çıxartmışıq, qəbul eləmirik onları. İkimiz. Bu gün sizin dağlı, sizə nə qədər böhtan dedilər. Bəyi zəhərləməkdə. Hər şey. Heç biri baş tutmayacaq, Əli bəy. Biz sizin getdiyiniz həyat yolun
analiz edəndə görürük ki, doğrudan da bu yolda sizsiz. Və dönməyən sizsiz. Thank you.